bizim Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz onsuz da cənnətdə idi. Onlar bizim vətənimizin torpağımızı qorunmaq üçün hamısı canlarını fəda eləyiblər. Onların valideynlərinə mən başsağlığı verirəm. Allah onlara səbir versin və bilsin ki, o həm də bizim övladlarımızdır. Biz də onlardan fəxr edirik. Biz özümüz də şəhid olmağa, həmişə hazır olmalı, torpaqlarımızı qorumaq üçün. Baxmayaraq ki, mənim məsələn 65 yaşım var. Bu günləri əgər bizim prezidentimiz desə ki, hazır olun getməyə müharibəyə, mən də gedəcəyim. Bizim valideynlərimiz də darıxmasın, onlar olsa cənnətli idi. İnsanlar yaranın hamısı dünyasını dəyişəndən sonra ya cənnətə, ya cəhənnəmə düşür. Onlar xoşbəxt ki, cənnətə düşüblər. Allah onlara rəhmət eləsin, Allah səbir versin valideynlərimiz. Выражаю соболезнования всем матерям, потерявших сыновей в боях при Нагорном Карабахе. Мы гордимся такими людьми, которые, не побоявшись смерти, отправились на фронт защищать Родину. Мы гордимся всеми погибшими и выражаем поддержку всем матерям шахидов. İyi qlubok hesabələzdəni. Şübhəsiz ki, bütün Respublika əhalisi hamısı onlara baxsağlığı verir. Onların şəhid olmuş evladları bütün Azərbaycan xalqının evladıdır. Əlbəttə, heç kim istəməz ki, kimisə evladı həlak olsun. Ancaq onlar torpaq uğrunda həlak olublar. Onlar bütün xalqın evladıdır və hamının, bütün xalq da borcluyuq onlara baxsağlığı verir. Ölənlərə Allah rəhmət eləsin. Analarına səbir diləyirəm. Allahdan rəhmət. Gün o gün olsun Qarabağda torpaqlarımızı verilsin özümüzə. Xalqımız o günü bayram eləsin, toy bayram eləsin. Şəhidlərə Allah rəhmət eləsin. Mən də Azərbaycan xalqında məhz bu cavan uşaqların, cavan gənclərin cəbhədə bölgəsində baş vermiş hadisə nəticəsində yəni tələf oldular, həlak oldular. Yəni torpağımız, müstəqilliyimiz uğrunda canlarını fəda etdilər. Allahdan onlara, yəni yaralılara şəfa diləyirəm. Şəhid olanların isə yaxınlarına, atalarına, analarına, bacı qardaşlarına Allahdan səbir diləyirəm. Tək vətən sağ olsun. Müharibə əmri verən kimi biz də bir Azərbaycan oğlu kimi, mərd oğlu kimi gedib öz torpağımızın uğrunda, öz ana bacılarımızın fəravanlığı, xoşbəxtliyi uğrunda canımızdan keçməyə hazırıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların valideynlərinə səbir diləyirəm. İnsan həyatda hamı əvvəl-axır öləcək. Həyat əbədi deyil, ancaq şəhidlik isə əbədidir. Qoy onlar başlarını dik tutsunlar, fəxr eləsinlər, onların övlətləri həmişə yaşayacaq. Bir daha Allah şəhidlərimizə rəhmət, valideynlərinə səbir diləyirəm. Allahdan vallahi şəhidlərimizə rəhmət diləyirik. Siz bu, ümumiyyətlə biz rəhmət dilədik, diləmədik. Onlar elə bir mərtəbədədir, elə bir zirvədədir ki, hamı ürəyindən keçir ki, kaş, valla, indi onların mən əksəriyyətin dəfn mərasimində iştirak eləmişəm. Yəni, elə bir mövzudur ki, adam elə həyəzansız da danışmaq mümkün deyil də, çox çətin mövzudur. Allah rəhmət eləsin, onlar elə bil, özlərini tək bilməsinlər, biz hamımız elə ürəkdən, qəlbən onların yanındayıq. Da vətən torpağı uğrunda bu Azərbaycanımızın, müstəqil Azərbaycanın ərazi bütövlüyü uğrunda gedib öz dünyada canından əziz elə bir şey yoxdur ki, də canından əziz elə bir şey yoxdur. Onlar da öz əziz canların bu vətənimizin yolunda qurban veriblər. Onlara Allahdan rəhmət diləyirik, valideynlərinə səbir diləyirik. Əvvəla heç bir anaya belə bir şey qismət olmasını arzu eləmirəm. Bütün şəhid olan analarına da başsağlığı diləyirəm. Allah hamısına səbir versin, möhkəm olun deyirəm. Mənim burada şəhid valideynlərinə sözüm odur ki, narahat olmasınlar, onlara səbir arzu diləyirəm, Allah rəhmət eləsin. Yəni, fikirləşməsinlər ki, onlar təkdirlər. Yəni, biz də onların bir övladlarıyıq, yeri gələ biz də bu torpaq uğrunda, vətən uğrunda gedib canımızdan keçməyə hazırıq. Yəni, narahat olmasınlar, onlar tək deyirlər, biz də onların bir övladlarıyıq. Yəni, fərqi yoxdur, baxmayaraq hərə bir evdən çıxıb, yəni, biz də onların bir övladları. Yəni, Allah səbir versin, Allah rəhmət eləsin, yerləri cənnət olsun. Şəhidlərimizə Allah rəhmət eləsin. O valideynlərə başsağlığı verirəm. O şəhidlər tək onların övlətləridir, bütün Azərbaycan xalqının övlətləridir. Hamısına, bütün xalqımıza başsağlığı verirəm. Ona görə ki, o bütün Azərbaycan xalqının övlətləridir. Torpaq uğrunda deyir, ölən varsa,
o vətən oğludur. Onlar vətənin oğludur. Torpaqdan ötürüb bütün xalq, bütün hamı səbərbər olmalıdır. Öz işğaldan torpağımızı azad eləməliyik. Qoymamalıyıq yağı düşman bizim torpağımıza 25 ildir, 30 ildir göz tikib. Onları biz uzaqlaşdırmalıyıq. Hətta mənim az qalır 70 yaşım ola. Mən də silaha sarılaram. O əsgərlərimizlə bütün torpaqlarımızı işğaldan azad eləyərik. Bilirsən nə tərdir? Bizim yaşamağa haqqımız yoxdur. Ona görə torpağımız işğaldadır. Şəhid övladlarımızın valideynlərinə birinci başsağlığımı bildirirəm. İkinci, vətən uğrunda qan tökülübsə, vətən uğrunda şəhid olubsa, onlar ölməzdilər. Ancaq səbir diləyirəm valideynlərə. Hər birimizin borcumuzdur, istər mənim övladım, istər onun övladı. Mən özüm şəxsən bu gün hazıram vətən yolunda, vətən uğrunda şəhid olmağa. Mən birinci ilk növbədə şəhid ailələrinə səbir diləyirəm. Allah onların övlətlərinə rəhmət eləsin, qəni-qəni rəhmət eləsin. Bir də onu demək istəyirəm ki, onlar ölmür, onlar yaşayır, daim də bizim qəlbimizdə yaşayacaqlar. Həmişə də Azərbaycan nə qədər varsa, onlar yaşayacaqlar. Niyə? Ona görə ki, gələcək nəsil onların qanı tökülən torpaqda böyüyüb inkişaf eləyir. Onların ardını, onların davamçısı olacaq. Mən bir daha bir şeyi şəhid ailələrinə demək istəyirəm. Mən o havanı yaşadım, mənim kimi bir neçə oğullar o havanı yaşadı. O günü gördü, o azı taliyyə, o azı həyatı yaşadı. Həmin illərdə mən də ola bilərdim, mən də ölə bilərdim. Ancaq mən yaralandım, indi hal-hazırda yaşayıram. Mənimlə bərabər olan insanlar, hansı ki rəhmətə gedən şəhidlərimiz var, onlar mənimlə bərabər də yaşayırlar. Xalqımızla da bir yerdə yaşayacaqlar, həmişə də qəlbində olacaqlar.